bilirsiniz ki 3 dekabr ölkəmizdə və beynəlxalq aləmdə fiziki məhdudiyyəti olan insanların bir günü kimi qeyd edilir və bu günə həsr olunmuş bu günləri Bakı Şəhər Gənclər İdman Baş İdarəsi olaraq biz də bu layihədə dəstəyimiz vermiş olduq və intellektual yarışma keçirilən gənclər arasında, tələbələr arasında, fiziki məhdudiyyəti olan insanlarımız, vətəndaşlarımız arasında çox görürsünüz ki, böyük və maraqlı rəqabət çərçivəsində keçirildi. 13 komandadır, hər komandanın tərkibi həm xanımlar, həm bəylərimizdən ibarətdir. Maraqlı rəqabət oldu. Bir neçə dəqiqə bundan öncə qalibləri və mükafatçıları elan etdilər. Amma mükafat almayanlar, qalib olmayanlar ruhdan düşməsinlər. Ona görə ki, bu bir belə deyək, ümumi ailəmizin bir layihəsi idi və məqsəd qalibi müəyyən etmək deyil idi, ünsiyyətin tamasın biraz da yaxınlaşdırılmasından ibarət idi. Bugün ölkəmizdə beynəlxalq əlliyi olan şəxslərin günüdür və biz də Xətai Psixologiya Mərkəzi olaraq əsas tərəfdaş kimi iştirakçıyıq və təşkilatçıların hər birinə təşəkkürümüzü bildiririk. Əsas məqsədimiz isə təbii ki, hər birimizin bir ailə olduğunu hər kəsə göstərməkdir və biz bir ailəyik. Giyasova Türkan, estet dermatolog. 3 dekabr beynəlxalq əlilliyi olan şəxslərin günüdür. Bugün də Azərbaycanda çox möhtəşəm bir tədbir keçirilir. Gözəl bir tədbirlər silsiləsindəndir bugünkü tədbir. Və tədbirin təşkilatçılarına, xüsusilə Xətai Psixologiya Mərkəzinin təsisçisi Mələk xanıma dərin təşəkkürümü bildirirəm. Günel, həkim kosmetolog. Bugünləri bu tədbirdə iştirak edirik. Deməli, bu günləri Beynəlxalq Əlillər Günü münasibəti ilə bu tədbirə yəni, hər kəs kimi biz də yəni, gəlmişik, toplaşmışıq və burada tədbirdə iştirak edən hər bir təşkilatçılığa öz təşəkkürümüzü bildiririk. Xüsusən də Psixoloji Netq Mərkəzindən Mələk xanıma bu tədbirdə bu cür gözəl təşkil etdiyi üçün təşəkkür bildiririk.